Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bir neçə gün əvvəl Mərkəzi Klinik Xəstəxanaya yerləşdirilən Yevlaxın sabiq icra başçısı Qoca Səmədov əməliyyat olunub. Bu barədə onun vəkili Elnur Vəliyev bildirib. Vəkilin sözlərinə görə, ürək xəstəliyindən əziyyət çəkən sabiq icra başçısı ötən gün axşam saatlarında birinci əməliyyatını keçirib. Hazırda vəziyyəti stabildir. Qeyd edək ki, Qoca Səmədovun barəsində olan həbs qəti imkan tədbiri səhhəti ilə əlaqədar olaraq dəyişdirilib. Onun barəsində başqa yerə getməmək barədə iltizam tədbiri keçirib. Xatırladaq ki, sabiq icra başçısı dövlət təhlükəsizliyi tərəfindən keçirilən əməliyyatla həbs olunmuşdu. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Fransanın Avropa və Xarici İşlər Nazirliyinin Kontinental Avropa İdarəsinin direktoru Frederik Madaloninin rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Görüş zamanı tərəflər cari regional təhlükəsizlik vəziyyəti, o cümlədən üç tərəfli bəyanatların icrası ilə bağlı məsələlər, beynəlxalq təşkilatlarla əməkdaşlıq və digər mövzularda müzakirələr aparıblar. Tərəflər həmçinin Azərbaycan-Fransa iki tərəfli əməkdaşlıq gündəliyi üzrə fikir mübadiləsi həyata keçirib və əməkdaşlığın inkişafı üçün mövcud potensialı qeyd edərək bu xüsusda qarşılıqlı marağı ifadə ediblər. Nazir Ceyhun Bayramov Fransa Milli Assambleyasının bəzi üzvlərinin Azərbaycan ərazilərinə qanunsuz səfəri məsələsinə diqqəti yönəldərək bu kimi addımların bölgədə hazırda mövcud olan münaqişə sonrası sülh quruculuğu səylərinə xələl gətirdiyinə qarşı tərəfin diqqətinə çatdırıb. Görüşdə habelə qarşılıqlı maraq doğuran digər məsələlər müzakirə edilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Milli Məclisin həbsdə olan sabiq deputatı Rafael Cəbrayılovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Prosesdə bildirilib ki, təqsirləndirilən şəxsin vəkili Tərlan Azayev koronavirus infeksiyasına yoluxub. Hakim qeyd edib ki, təqsirləndirilən şəxsin vəkilinin iştirakı olmadan proses davam edə bilməz. Bu məqsədlə məhkəmənin növbəti iclası sentyabrın 30-na təyin edilib. İttihama görə 2005-2019-cu illərdə Azərbaycan Respublikasının Milli Məclisinin 3 4 və 5-ci çağırışları üzrə deputat olmuş Rafael Kamiloğlu Cəbrayılovun qanunsuz əməlləri ilə əlaqədar Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlamış cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Rafael Cəbrayılova Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə və 308.2 vəsvə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduğu da maddələri ilə ittiham elan edilərək məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Niyaməddin Əhmədov həbs olunan zaman ona faşistlərin belə etmədiyi işgəncələri edirdilər. Bu sözləri Müdafiə Xətti Təşkilatının həmtəsisçisi, hüquqşünas Rüfət Səfərov bildirib. O, ölkədə hazırda həbsdə olan siyasi məhbusların işgəncəyə məruz qaldıqlarını əlavə edib. Qanunsuz olaraq həbs edilən Niyaməddin Əhmədov 1 il 6 aydı ailəsi ilə nəinki görüşmək, hətta telefon bağlantısı belə qura bilmir. Davamlı işgəncələrə məruz qalır. Bədəninə elektrik verilir. Rüfət Səfərov qeyd edib ki, erməni əsirinə edilən rəftar siyasi məhbuslara edilmir. Niyaməddin Əhmədov bir il yarımda ailə üzvləri ilə telefon vasitəsilə danışa bilmir. Təsəvvür edin, adamı qanunsuz surətdə tuturlar. Saxta sübutlar və dəlillər əsasında mühakimə edirlər. Cəmiyyətdən təzir edib illərə məhkum edirlər. Və üstəlik də ailə üzvlərinin, yaxınlarının, əzizlərinin üzünü görmək nədir? Telefonla danışığını belə bunlar mümkün etmirlər. Onda sual edirəm mən buradan. Əcəba bir erməniyə, bir düşmənə, bir əsrə, bir girova söhbət erməniləsindən gedir. Bu münasibəti göstərmədiyiniz halda vətəndaşımıza qarşı niyə bunlar münasibəti göstərirsiniz? Təkcə ona görə ki, o müxalifətçidir. Təkcə ona görə ki, o hazırki siyasi hakimiyyətin belə deyək də prinsiplərinə, addımlarına, öz həyatı ilə, canı ilə, azadlığı ilə mübarizə aparır. Ona görə belə çıxır ki, ermənidən, erməni əsrindən, erməni girovundan, erməni belə deyək də təxribatçısından, düşməndən siz öz siyasi hakimiyyətinizə heç bir hədər, təhdid, təhlükə görmürsünüz. Amma ölkənin daxilində fəaliyyət göstərən siyasi liderləri qoyaq bir tərəfə, funksiyonerləri qoyaq bir tərəfə, sıravilərin başına nələr açırsınız siz?
Niyamədin Əhmədovun timsalında. Heç olmasa insafınız olsun, üzr istəyirəm Rəşid bəy, Allahınız olsun, Allahınız olsun. Heç olmasa adama imkan verin, bir il yarımdan sonra ailə üzvləri ilə telefonla danışsın. İran yük maşınları yolda qalıb. Ermənistanın Gürüz şəhərində onlarla İran yük avtomobili toplanıb. Bu məlumatı erməni mediası yayıb. Məlumata görə onlar Azərbaycan ərazisindən keçən Gürüz qafan yolundan istifadə edə bilmirlər. Belə ki, İranlı sürücülərin pulu olmadığı üçün onların Azərbaycan gömrüyünə ödəniş edib yoldan istifadə edə bilmədiyi vurğulanıb. Erməni deputatı Qubadlı yaxınlığında dayandırılan İran yük avtomobilindən yoldan istifadə üçün 100 dollardan 300 dollar qədər ödəniş tələb edildiyini yazıb. Bununla belə, bəzi İranlı sürücülərə yoldan istifadəyə izin verildiyi, amma onlardan geri dönüş zamanı hər iki tərəf üçün ödənişin alınacağı bildirilib. Sürücülər Ermənistan polisi və Milli Təhlükəsizlik Xidmətinin Tatev yolundan istifadə etməyi təklif etdiyini, amma təklifi qəbul etmədiklərini qeyd ediblər. Çünki buradakı yol bərbad və dar olduğundan böyük yük maşınlarının hərəkəti mümkünsüzdür. Hətta təklifi qəbul edib yoldan istifadə edən yük avtomobilləri qəzaya düşüblər. Kütləvi informasiya vasitələrinə danışan sürücülərdən biri Azərbaycan postunda ödənişi dramla etmək istədiyini, amma polisin bununla razılaşmadığını bildirib. O, polisin ödənişi ya dollar ya da Azərbaycan manatı ilə etməyi tələb etdiyini söylüyüb. Erməni generallar Kremlin agentləridir. Moskva və Vaşinqton erməni cəmiyyətində nüfuz uğrunda həmişə mübariz aparıb. Lakin, əgər Qərb bunu investisiyalar və Ermənistanı demokratik dövlətə çevirmək istəyi ilə edirsə, Rusiya əksinə, Ermənistanda vassal vəziyyətini gücləndirməyə çalışırdı. Rusiya öz niyyətini həyata keçirmək üçün Kremlin istənilən tapşırığını yerinə yetirməyə hazır olan ermənilərin vəzifə və karyerada irəliləməsinə şərait yaradıb. Bu fikirləri erməni siyasi şərhçi Tevoz Arşakyan bildirib. Moskva həm SSR dövründə, həm də onun dağılmasından sonra erməni jurnalistləri, ziyalıları, siyasətçiləri və ekspertlərini öz agentləri sırasına cəlb edib. Kreml xüsusilə erməni zabitlərinə diqqət ayırırdı. Bugün tam məsuliyyətlə bəyan etmək olar ki, Ermənistan Silahlı Qüvvələrində Moskvanın agentlərindən ibarət geniş şəbəkə fəaliyyət göstərir. Üstəlik, onlar Ermənistan ordusunun, demək olar ki, bütün elitasını əhatə edib deyə erməni ekspert qeyd edib. Onun sözlərinə görə, bugün praktika olaraq bütün erməni generalları Moskvadan göstərişlər alırlar. Avropa Şurası Parlament Assambleyasının Miqrasiya Məsələləri üzrə Komitəsi Ermənistanlı Azərbaycanın əvvəl işğal altında olmuş ərazilərində quraşdırılan bütün minaların xəritələrini verməyə çağırıb. Bu barədə Avropa Şurası Parlament Assambleyasından məlumat verilib. Komitə 2-ci Qarabağ müharibəsindən sonra qısa və uzunmüddətli perspektivdə humanitar fəsadların aradan qaldırılması üçün tərəflərə tövsiyələr hazırlayıb. Eyni zamanda komitə noyabrda atəşin dayandırılmasından sonra 159 Azərbaycanlının minaya düşməsi nəticəsində ölməsi və ya yaralanması ilə bağlı təəssüfləndiyini ifadə edib və Ermənistanı dərhal əlində olan mina xəritələrini təhvil verməyə çağırıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimal olunur. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-23, gündüz 25-27 dərəcə isti, Bakıda gecə 21-23, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli, intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Arabir güclənən qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 8-13, gündüz 14-17 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, sentyabrın 16-sı axşamdan 17-si gündüzədək Abşeron yarımadasında güclü xəzri küləyinin əsəcəyi gözlənilir ki, bu da meteohəssas insanlarda narahatlıq hissi yarada bilər.
Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.